Hepinizi salamlasılar kanalıma, hoş gelmişsiniz. Bugün sizlerle online tədrisdə məsuliyyəti və effekti necə artırmaq olar onun yolları haqda danışacağıq. Elə isə videonu izləməyə davam edin. Bugün online tədrisdə nəticəni almaq üçün ilk addıma baxacağıq. İlk addım nədir? Siz onlayn dərsə qoşulan zaman istər universitet dərsi, istər məktəb dərsi, istər kurs dərsi, ingilis dili öyrənirsiniz. Yəni bu hər bir sahəyə şamil olur. Siz onlayn dərsə qoşulanda ilk olaraq uzanıqlı şəkildə qoşulmayın. Çalışın, əyləşin və qarşınızda kompüter olsun. Hansı ki, kompüterə tam olaraq fokuslana biləsiniz. Çünki siz uzananda və yaxud da recline dediyimiz həmin o pozada olanda istər-istəməz sizin dərsə qarşı bütün marağınız ölmüş olacaq və dərs sanki sizə yuxu gətirmiş olacaq. Recline olanda artıq belə rahat olursunuz, dərs artıq sizin vecinizə olmur qısacası. Ona görə çalışmaq lazımdır ki, siz necə universitetdə olanda müəllimin qarşısında dikəlləşirdinizsə, normal şəkildə oturursunuzsa, həmin onlayn tədrisdə də eyni effekti yaratmaq lazımdır. Bəzi tələbələr deyə bilər ki, bəs müəllim necə yəni, mənim indi kompüterim yoxdur deyə, mən təhsilimdən, tədrisimdən geri qalmalıyam. Əzizlərim, əlbəttə belə deyil. Əgər sizin kompüteriniz yoxdursa, təbii ki, kompüterin olmağı vacib deyil. Telefonunuzla da dərsə qoşula bilərsiniz. Təbii ki, pozada və uzanıqlı vəziyyətdə yox. Telefonunuzu qarşınıza sabitləyərək, stolunuzun masanızın üzərinə sabitləyərək o formada dərsə qoşula bilərsiniz. Və əsas məsələ, bütün sosial şəbəkələrdə olan bildirimləri bağlamaq lazımdır. Çünki WhatsApp-dan kimsə sizə mesaj yazanda avtomatik girib ona cavab verməli olursunuz. Bu isə sizin çox distract eləyir, yəni fikrinizi yayındırır. Online tədris zamanı edilən ən böyük səhvlərdən biri isə tələbələr sadəcə dərsə film izləyərmişcəsinə baxırlar. Lakin bu dərsdir, tədrisdir, yəni film deyil. Yalnız qeyd edəcəyiniz dəftərləriniz olsun, not dəftərləriniz olsun. Çünki dərsdən sonra dərhal həmin notlara baxa bilərsiniz. Və notlara baxdıqca artıq öyrəndiyiniz şeylər sizin daha yaxşı yadınızda qalır. Çünki belə bir şey var, əgər siz məsələn 3-cü gün dərsdə olmuşsunuz, bir də həmin dərsiniz 6-cı gündürsə, 5-ci gün axşam baxanda öyrəndikləriniz, oh my god, belə bir reaksiyonunuz olur. Ona görə çalışmaq lazımdır ki, həmin belə deyək də müddətdə dərsiniz, onlayn dərsiniz bitəndən sonra təkrarlamaq lazımdır ki, dərsiniz sizin yadınızda daha yaxşı şəkildə qalsın. Onlayn tədris zamanı verilən suallardan biri də budur ki, məsələn, mən onlayn tədrisdə, universitet dərsinə qoşulanda və yaxud kurs dərsinə qoşulanda yanımda mənim yemək içmək olmalıdırmı, yoxsa yox? Təbii ki, yanınızda aş dolma olmasın, yəni bu sizin təbii ki, fikrinizi distract eləyəcək. Onun əvəzinə yanınızda su, çay, kofi ola bilər. Təbii ki, bu da fikriniz sırf orada cəmlənməsin, çünki məsələn, susuyanda gedib, məsələn, su içmək üçün kuxunaya getməyin əvəzinə yanınızda su olanda avtomatik siz daha çox fokuslanmış, daha çox konsentrat olmuş olursunuz. Və əsas məsələ, günümüzü planlama. Çalışın, hər gün ya da həftəlik bir rutininizi tutun və həftənizi planlayın. Çünki belə planlayanda planlamamış görəcəksiniz ki, yəni siz çox vaxtınızı dəhşətli dərəcədə boşa keçirirsiniz, yəni waste etmiş olursunuz. Lakin planlı bir şəkildə hər şeyi qeyd eləsəz, hər şeyi etsəz, məsələn, gündüz saat 2-də ingilisindən falan tapşırıq eləyəcəkdim, 3-də universitet dərsində qoşulacam, 4-də falan şey eləyəcəm, hər şey sıralı bir şəkildə olsa və etdikcə qarşılarına plus qoysaz və qələmlə yazsaz, silə bilməyəcəksiniz axı. Avtomatik o sizin artıq məcburiyyətinizə, öhdəliyinizə çevrilmiş olacaq. Və son məsləhətim, xanımlar sizədir, ekrana daha yaxın əyləşin. Çünki dərs öyrənən zaman xanımlar sual verirlər ki, saçımızı məsələn at quyruğu mu yığaq, yoxsa topuz mu yığaq? Bu həqiqətən də təsdiqlənmiş bir şeydir. Bir məlumat olaraq deyim ki, çalışan topuz yığın və boş topuz. Mənim sual hazırda məncə sıxdı. Yəni boş topuzun olmağı daha yaxşıdır. At quyruğu olanda istər-istəməz beyin sıxılır və nə qədər rahat hiss eləsəz də özünüzü, bir müddət sonra artıq sizdə baş ağrısı yaranmağa çalışır. Ən yaxşısı topuz yığmaqdır və boş bir şəkildə o sizə daha çox belə deyək də rahatladacaq. Qısacası belə deyim. Və son olaraq bildirmək istəyirəm ki, fərqi yoxdur onlayn tədris yoxsa əyani tədris. Çalışın ki, əziyyətiniz boşa getməsin. İstədiyiniz effekti, istədiyiniz metoddan almağa çalışın. Artıq belə deyim, yəni bu dövrdə olsa istər-istəməz hər kəs onlayn sistemə keçir. Yəni təbii ki, əyani dərsin yerinə heç nə verməz. Ən azından müəllimlə üzbəüz kontaktda olursunuz. Lakin bu dövrdə başqa bir çarə olmayanda biz ən yaxşısı onlayn tədrisə uyğunlaşmalıyıq. Çünki 21-ci əsrdir, texnologiya əsridir. Yəni hal-hazırda istədiyiniz bir materialı istədiyiniz bir müəllimdən dinləyə biləcəksiniz. Yəni o dövrə gəlib çatmışıq. Ona görə də çalışın, çalışın və çalışın. Çalışın filan şey etmək üçün demirəm. Sadəcə olaraq çalışın. Yəni çalışmaq həqiqətən çox gözəl bir şeydir və sizi həqiqətən də motivasiya edir. Əgər videonu bəyəndinizsə, videonu like etməyi, fikirləriniz varsa, komment bölməsinə yazmağı və kanalıma abunə olmağı qətiyyən unutmayın.
Bye bye.